Bunu bilirəm. Amma eyni zamanda fikirləşirəm ki, 20-ci əsrin əvvəllərində bu hökumət var idi. Həmin eşşəyin itməyinə görə yasa batan Məhəmməd Həsən əmilərinin, Xudayar bəylərin, nə bilim, boş qutusuna məktub ata bilməyən Novruzəlilərin cəmiyyəti, xalqıyıq da biz. O vaxt boş qutusuna məktub ata bilmirdi, indi seçki qutusuna bulleten ata bilmir. Yəni bu ölkədə 10 milyonluq bir xalqdır. Yəni bunun gedib soruşsan, 10 milyonluq xalqdan gedib soruşsan bulleten nədir? Bunun neçə milyonu bulleten sözün mənasını bilməyəcək. Ümumiyyətlə bilməyəcək bulleten nədir. Kameranı götürsən, soruşsan bulleten nədir? Ha? Bilməyəcək, qədər mən çəkmə çıxıb gedəcək. Yəni, sən bax buna, yəni, bu cəmiyyətlə necə demokratik bir cəmiyyət quracaqsan, necə seçki keçirəcəksən? Valla tam səmi deyirəm, hər də bir dəfə də yazmışdım. Deyirəm, mən hökumətin yerinə olsam, məsələn, bizdə bunu bir qanun kimi, yəni, mən yazar kimi, bu kirimi deyir. Məsələn, deputat milli məclis seçkiləri yoxdur. Məsələn, bunun 25-in həqiqətən hökumət qanunla bu əsaslandırırlar da. 25-in hakimiyyət özü təyin edir. 100 nəfər də verər xalqın ixtiyarına ki, gedin seçin. Allah haqqı, ən gizgiz adamları seçəcək xalq. Ən Manaf Ağayev mikrofonu alacaq əlindən, hər kənddə bir ana mahnısı oxuyacaq, cəmaat tökülüb ona səs verəcək. Pərviz Bülbülə hər kənddə bir qafiyə açacaq, cəmaat ona səs verəcək. Yəni, söhbət Manafdan, Pərvizdən getmirək, yəni bu ağılda adamlar. Döb belədir da, məsəl üçün, tutaq ki, Azərbaycanı cəmiyyətə demokratik azad seçki verdin sən. Düzdür. Məsələn, xarici dövlətlər, agentlər, məsələn, Əli Vəli adlı bir agentinə 500,000 pul verəcək ki, get payla cəmaata, otur Azərbaycan parlamentində. Və gedəcək, o da adam başına 100 manat verəcək, heç kimin tanımadı. Bir də gördün, cəmaat qışqırdı, Vəli, Vəli, mən o Vəliyə səs verəcəm. Məsələn, Vəli gəlib deputat olmalıdır. Yəni, bu məntiq. Yəni bu cəmiyyət indi biz hökuməti tənqid edirik, sözümüzü deyirik. Bu heç. Yəni bu cəmiyyəti başqa cür idarə eləmək mümkün deyil. Bax necə idarə edəcəksən bunlar? Bunlar xoş qədəmi ona görə 3 saat vaxt verirlər ki, məsələn. Bunlar xoş qədəmə baxırlar. Bunlar indi adam